görsəsik ədalət nəğməsi. Uyusun kör pələr beşiyində. Polisinin yalanmasına 100 yıl dönüm münasibəti ilə təntənəli mərasimə düzülmüşdür. Mərdu etdi xidmət sürü rəis mavini polis polkovniyi Ekrem Tahir Həsənov. Salam cənab polis. Sur! Azad. Bugün bildiğiniz kimi Azərbaycan polisinin yaranmasının 103. il dönümü kesildi. Tədbirimiz başlamamışdan əvvəl xahiş edirəm həm 1. Qarabağ müharibəsində, həm 2. Qarabağ müharibəsində şəhid olmuş vətəndaşlarımızın, şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad eləyək. Allah rəhmət eləsin. Qazilərimizə isə can sağlığı arzulayırıq. Allah millətimizi, dövlətimizi qorusun. İcazə verin, bugün şəxsi heyətə Daxili İşlər Naziri General Polkovnik cənab Vilayət Eyvazovun təbrikini sizə çatdırım. Azərbaycan Respublikası Daxili İşlər Orqanlarının şəxsi heyətinə və veteranlarına. Hörmətli həmkarlar, 1918-ci ilin iyulun 2-sində Asayişi Mühafizə Dəstələri ilə fəaliyyətə başlayan polis orqanları ötən müddətdə şərəfli bir xidmət yolu keçərək böyük təcrübə qazanmış Ulu Öndər Heydər Əliyev rəhbəri ilə dövlətçiliyin dayaqlarından birinə çevrilmişdir. Bugün Azərbaycan polisi Respublikamızın ərazi bütövlüyünün dövlətin konstitusiya quruluşunun qorunmasında önəmli xidmətləri və güclü nizam intizamı olan mühüm bir dövlət təhsisatıdır. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin xüsusi diqqət və qayğısı sayəsində fəaliyyəti daim təkmilləşən xidməti vəzifələri səmərəli yerinə yetirmək üçün bütün lazımi şəraitə, müasir maddi texniki bazaya və infrastruktura malik polis orqanları cinayətkarlığa, onun transmilli mütəşəkkil növlərinə qarşı mübarizədə, asayişin qorunmasında, insan hüquq və azadlıqların müdafiəsində əhəmiyyətli nəticədə nail olmuşdur. Vətən müharibəsi günlərində hərbi vəziyyətin təmini vəzifələrini də layiqincə yerinə yetirmiş və hal-hazırda işğaldan azad olunmuş ərazilərdə önəmli xidmətini, həmçinin xüsusi karantin rejimini və nəzarətin funksiyalarını əzmlə həyata keçirilmişdir. Xidmətdə fəxrlənən əməkdaşların möhtərəm prezident tərəfindən dövlət mükafatlarına layiq görülməsi, zati əlilərin bütövlükdə Azərbaycan polisinin əməyinə verdiyi böyük dəyərin əyani ifadəsidir. Əminəm ki, bundan sonra da sabitliyin və təhlükəsizliyin keşiyində qətiyyətlə dayanacaq, peşəkarlığımız, xalqa və vətənə sədaqətli xidmətinizlə yeni-yeni nailiyyətlər əldə edəcəksiniz. Azərbaycan polisinin yaranmasını 103-cü il dönümü münasibəti ilə sizi vəzifə borcunu yerinə yetirərkən hələk olmuş əməkdaşlarımızın ailə üzvlərini səmimi qəlbdən təbrik edir. Möhkəm can sağlığı, xoşbəxtlik, xidmətdə və şəxsi həyatlarınızda uğurlar arzulayırıq. Bayramınız mübarək. Vilayət Eyvazov, Azərbaycan Respublikasının Daxili İşlər Naziri, General Polkovnik, 1 iyul 2021-ci. Vətən müharibəsi dövründə, pandemiya dövründə bizim Şabran polisi çox fədakar çalışmışdır. Və bununla əlaqədar şəxsi heyətdə bir qrup polis nəfərinə fərmanlar imzalanmışdır. Mən istəyərdim ki, o fərmanları da Məhəmməd müəllim siz təqdim edəsiniz. Polis polkovnikdən Əli Həsənov, Niyaməddin Əlməddinov. Mən. Rayon polis şöbəsinin xidmət verən rəis Cənab başçı, polis polkovnik leytenantı Əli Həsənov təsdiq olunması gəlmişdir. Təbii ki. Çox sağ olun.
Azərbaycan xalqına xidmət edirəm. Polis kapitanı Məmmədov Vaqif Şakiroğlu. Mən rayon polis şöbəsinin şəxsi heyət üzrə kömək istəyirəm. Cənab başçı, rayon polis şöbəsinin şəxsi heyət üzrə kömək istəyirəm. Məmmədov tərtib olunması gəlmişdir. Azərbaycan Respublikasına xidmət edirəm. Heydər andımız, igidlər boy atır aramızdan. Sanki hər zaman şəhidlərin ruhu addımlayır bizim sıramızda. Bizə hər şeydən əziz müstəqil dövlətimiz, bozulmaz heç zaman dövranımız. Ucalsın göylərə sülh barış içində, ay ulduzlu şanlı bayrağımız. Qüdrətimiz, şəhidlərimiz.